Beyin xəstəliyi olan dağınıq skleroz daha çox cavanlarda rast gəlinir. Belə xəstələrdə isti hava səbəbilə bədən temperaturunun artması xəstələrin vəziyyətini pisləşdirir. Bu sözləri STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-refleksoterapevti Ülviyə Səlimova deyib. Belə xəstələrdə çox maraqlıdır ki, isti hava, bədənin istiliyinin artması, temperaturun artması bu xəstələrin vəziyyətini pisləşdirir. Yəni, ya xəstələrdə yeni, yalançı atak dediyimiz simptomlar meydana çıxa bilər və yaxud da olan simptomları, məsələn, kimdəsə hər hansı bir xəstəlik vaxtı simptom var idisa, tutaq ki, görmə, müalicə vaxtı yaxşılaşmışdı. Yəni, bədənin istiliyinin ani artması vaxtı bu iki görmə dala qayıda bilir o müəyyən vaxt müddətində, yəni bədən sərinləşənə qədər. Və yaxud da əgər hər hansı bir xəstənin əlində keyməsi və zəifliyi var idisə, istinin təsirindən bu simptomu xəstə yenidən hiss edə bilər. Həmçinin həkim yay aylarında istilərdən qorunmağın yollarını da qeyd edib. Belə xəstələrdə məsləhətdir ki, isti havada əgər mütləq ki günün altına çıxmalıdırlarsa, ümumiyyətlə birincisi günün elə vaxtı havaya çölə çıxsınlar ki, aktiv olmaya, yəni günəş şüalarının birbaşa aktiv olmayan bir vaxtı, daha sərin vaxtı. Bu ya səhər saatları, ya da axşam 6-dan sonra. Əgər mütləq ki, vacib bir işi var, mütləq çıxmalıdır, onda bu zaman çətirlərdən istifadə edə bilərlər. Əyinlərini kətan tərkibli, kətan sərin, açıq rəngli, sərin materialdan olan təbii materiallı geyimlərə üstünlük versinlər və yaxud da əgər hər hansı bir alış-veriş edəcəklərsə üstünlüyü kondisionerli məkanlara versinlər. Çünki doğrudan da istiliyin artması simptomların kəskinləşməsinə, xəstənin vəziyyətinin pisləşməsinə səbəb ola bilər. Və əgər imkan və şərait varsa, isti havalarda bədənin istiliyin artdığını hiss etdikdə tez-tez sərinləşdirici ya vannalar və yaxud da dənizə girmək imkanı varsa, dənizə tez-tez girə bilər və yaxud da sərin bir dəsmalla və yaxud da belə xəstələr çox vaxt buz paketləri daşıyır yanında, istiləşən kimi dəsmalını buza vurur və üzünü silir, əlini silir, boynunu silir. Yəni, burada məqsəd bədənin istiləşməsinin qarşısını almaqdır. Bu məsləhətlərə əməl etsəniz, isti yay aylarını daha rahat keçirəcəksiniz, deyə nevroloq vurğulayıb.